təskinlik tapırsan buradasa, rahatlıq Bura tapırsan. mənim üçün bəli təsəllidir. Yəni mən burada rahat oluram. Bura Yəni mənim üçün sahibin yəni yeri, məzarlıq deyil. sahibin Bura yeri mənim evim kimi. Turanın yanıdır deyirsən. İnsan deyirlər ha, insan sevdiyi hardadırsa evi də oradır. Bax mənim də evim elə buradır. Buranı özünə ev sayırsan deməli, sən bu məzarlığı Biz özünə ev. evimizi tam fərqli xəyal eləmişdik, tam fərqli qurmuşduq. Tamam başqa cür Özünüzə xəyallarla tanımış. yaşamışdıq, qurmuşduq. Hansı Amma xəyallarla, təəssüf necə olsun. xəyallarınız var idi? Kiçik bir ailə olaraq. Yəni o evdə mən həmişə deyirdim, yəni suyla çörək belə yeyərəm, daxma belə olar. Yetər ki onun içində Turan olsun, onun nəfəsi olsun. Amma ki, yəni belə qismət oldu, belə güllü çiçəkli evlər qismət oldu. Yaxşı, siz Turanla nə zaman, yəni hansı vaxtlarınızda, mən eşitmişəm, yəni uşaq vaxtlarınızdan siz bir-birinizlə dost olmusunuz, bir-birinizə aşiq olmusunuz. Neçə yaşınız var idi onda? Bir məktəbdə oxumusunuz. Bir məktəbdə oxumuşuq, bəli. Bir sinifdə? Yox, Turan məndən 2 sinif, 1 sinif yuxarı oxuyur. Mən 5-ci sinifdə oxuyordum, Turan da 7-ci sinifdə oxuyurdu. İlk başlarda bilməmişdim, yəni sevdiyini. Sonra öz sinif yoldaşı qızlarla mənə xəbər göndərdi ki, yəni belə bir qərarım var, yəni mən onu istəyirəm. İlk başlarda əlbəttə ki, hər qız kimi mən də öncədən hə deməmişdim, yox demişdim. Yəni öncə dost olmuşdunuz siz? Əslində yox. Yəni sadəcə Turanın belə üz simasını görmüşdüm, ancaq adının Turan olduğunu bilmirdim. Bilmirdim ki, o insan bir gün gələr mənim qarşıma çıxar və mənim sevdiyim insan olar və mən hər şeyimi çəkdilər. Yəni gəldi, sevdiyini etiraf elədi. Mən əslində dəfələrlə mənə cavab göndərdi ki, yəni cavabı nə olacaq deyə. Hər dəfəsində mən ona yox dedim. Mən ona yox deməyimə baxmayaraq o əlini vurub divara qanatmışdı ki, yəni onda hardasa 7 idi, 8 idi. 8 belə olardı, 8-ci sinifdə olardı. Yəni bir neçə aylar keçməsinə baxmayaraq, yəni əl çəkmədi. Əslində sevirdim. Yəni yalan deyə bilmərəm, sevirdim. Sadəcə sevgimi etiraf etməyə qorxurdum deyim. Düşünürdüm ki, yəni hələ uşağam, anam, atam bilsə necə qarşılayaq? Bu mənadan fikirləşirdim. Ona görə hər dəfəsində ona sevgimi etiraf eləyə bilmirdim. Bir gün yəni qərara gəldim ki, yəni nə olur olsun ona yəni sevdiyimi deyəcəm. Əslində əlini vurub divara qanadanda çox pis olmuşdum. O mənə çox pis təsir eləmişdi ki, mənə görə oldu. Mən yəni ona sevdiyimi deyə bilmədim. O da yəni əlini vurdu divara, yaraladı. O mənə çox pis təsir eləmişdi. Yəni beləcə yəni sevgimi etiraf elədim mən də ona. Belə-belə münasibətimiz başladı. Məktublaşırdıq hər gün məktəbdə. Hətta mən eşitdiyimə görə sizin bu sevginiz məktəbdə dillərə düşmüş. Bəli. Yəni məktəbdə də biraz müəllim kollektivinə, yəni istərsiniz bir narazılıq yaranmış. Təbii başa düşmək olar da, yəni məktəbdir, birinin, məsələn biz oxumuşuq orta məktəbdə, yəni müəllimlər belə şeylərin əleyhinədir. Sən də yəni o gün mənə kim danışdı onu sizlərdən biri? Desən qaynından danışdı ki, məktəbdə o zaman müəllimlər etirazlarını bildiriblər. Deyəsən valideynlərə də bildiriblər. Valideynlərə. Hətta deyirdilər ki, yəni bəlkə də yəni sonuna qədər bir-birinizi istəməyəcəksiniz. O elə əskərə getməlidir, əskərə gedəndə bəlkə fikri dəyişər belə elə. Yəni çox şeylər. Yəni uşaq sevgisi kimi, keçici olaraq, keçici bir sevgi kimi baxırdılar. İndi bu o hissləri sizin bugün yaddaşınızda, yəni acı bir xatirə kimi qalmış. Yəni eşitdiyimə görə bu günləri, yəni o məktəbə də getmək istəmirsiniz, oxuduğumuz məktəbə, həmin o müəllimləri də yəni görmək istəmirsiniz. Belə, yəni o vaxtki o yəni o deyimlər sizə təsir edir. Əslində baxanda heç məncə elə için qalmamalıdır. Çünki təbii halda da bu, sən də müəllimə olsan, sən də 5-ci sinif yəni şagirdinin sevgisini görsən, deyəcəksən ki, yəni dərsinlə məşğul ol, bu boş sevgidir. Amma sizinki hər kəsə sübut etdiniz, hər kəsə yəni göstərdiniz ki, bu keçici sevgi deyildi, bu ilahi bir sevgi idi. Həqiqətən ilahi bir sevgidir, bu aşkdır, hər kəsdə olmayan bir sevgidir, hər kəsə verilməyən bir sevgidir. Allah tərəfindən verilir. Sevdiyiniz insanla sonuna qədər bərabər addımladınız, nişanlandınız. Toyunuza 21 gün qalmış. Birdən nişanlınızın nikahınız belə oldu. Toyunuza 21 gün qalmış.
Yəni nişanlınızın şəhid xəbəri gəldi. Ağ libasınız, ağ gəlinlik libasınız qara libasa çevrildi. Və siz bir gün də olsa onu unutmazsınız. 4 ildir artıq. 4 ildir hər gün bura gəlirsiniz, hər gün məzarlığa. Axtaranda sənə soranda deyirlər ki, Turanın yanındadır, orada olacaq. Sahib orada axtarın. Mən də bax bu günləri gəldim. Dedim bu vaxt ola bilməz axı orada axşam-axşamdır, hava qaralan vaxtıdır. Gəldim sonra həqiqətən sizi burada gördüm. Yəni çox qəribə hisslər keçirdim. Həm içimdə, yəni mən içimdə belə hansı hisslər keçirdiyimi mən bilirəm. Həmişə Turana deyirdim ki, sən hara gedirsən get, məni də özünlə apar. Hardan olursan ol. Yəni ayrılıq olmasın. Həmişə ona deyirdim ki, hərbiçi idi. Yəni bir hərbi hissədə qalmırdılar da onlar. Yəni işi çox ağır idi, xüsusi təyinatlı qüvvələrdə idi. Yəni onlar bir yerdə olmurdular. Yəni belə gəzirdilər də, təlimlərə çox gedirdilər. Həmişə Turana deyirdim ki, hara gedirsən get, bircə məni də apar. Ev yox, ev olmasın orada. Yetər ki, mən sənin yanında olum. Ona görə indi də deyirəm ki, sən harda olursan, mən yenə sənin yanındayım. Nə olur olsun, burada rahat. Bəs qorxmursan mı? Məsələn, bax, hava qaralığına qədər sən burada olursan. Qorxmursan. Əslində bu sualı hamı verir, çox insan verir. verir. Turanın yanında yəqin hiss edirsən. Deyirəm ki, yəni mən buranı yenə deyirəm, qəbristanlıq, ziyarətgah kimi görmürəm də. Yəni deyirəm ki, bura bizim evimizdir. Burada sadəcə Turan və mən varıq. Yəni o mənim yanımdadır. Burada yəni deyirəm ki, qorxacaq heç bir şey yoxdur. Hətta bəzən gecə qaranlıqda belə gəlirəm ki, yəni evdə dayana bilmir, düzdür, qaynatama deyirəm ki, gətirin, mən görmək istəyirəm. Elə bilirəm ki, o qaranlıqda nəsə görəcəm. Elə bilirəm Turanı görəcəm. Amma yəni qaranlıq olsun, gündüz olsun heç bir fərqi olmur. İndi nə görürsən, qaranlıqda qalsan, daha çox qaranlıqda ümid edirsən ki, onu görəcəksən, qaranlıqda sənin gözünə işıq kimi görünəcək. Heç olubmu ki, gözünə görünsün? Yox, heç görmürsən. Bəs yuxularında necə? Sadəcə kəpənəkdən gəlir. Hə, Sadəcə kəpənək gəlir, yəni burada mən gələndən, mən gedənə qədər burada kəpənəyi olur. Bəzən belə çıxır gedir. Sən düşünürsən ki, onun ruhudur, kəpənək şəklində ona gəlir. inanıram. Əminsən ona? Ona inanıram. Deyir, kəpənək gəlir, fırlanır, gedir. Arxasınca baxıram, deyirəm, nə olar, Turan getmədi, deyirəm. Fırlanır bu tərəfdən gəlir yenidən yanıma. Yəni ona görə onu bir dəfə yox, dəfələrlə sınamışam. Ona görə deyirəm ki, o Turandır. Mən harda oluramsa, onun o mənim yanımdadır, məni görür, eşidir, bilir. Bəlkə də özü də mənə nələrsə edir, sadəcə mən onu görüb eşidə bilmirəm. Yəni elə bəzi vasitələrlə, nə bilim, yuxularıma gələrək, nə bilim, adi o kəpənəyə belə. Sən Turan şəhid olduqdan sonra, yəni qərar vermişsin, gəlib qaynatanın evində qalırsan, qaynananla bərabər qalırsan, yəni ömür kitabını bağlamısan. Gələcək haqqında heç nə düşünmürsən. Hər bir yəni qadının özünün hüququ var, öz seçimi var, gələcəyini, həyatını davam etdirsin. Amma sən ömür kitabını bağlayıb qaynananla, qaynatanla bir otaqda, bir evdə yaşayırsan. Mən hətta getdim, baxdım sənin yatdığın yerə. Orada yəni şəhidin ev muzeyini sən necə gözəl düzəltdirmisən. Bütün hamısı Turanın şəkilləridir, bütün ona aid olan nələr varsa. Orada bir dənə balaca bir yataq var, orada hansı ki Turan yatırmış. Sən orada yatırsan, orada da tək yatırsan. Orada da elə belə bir yerdir, mən baxdım, ancaq bütün Turanın şəkilləri, hər şey ona məxsus, sən də orada yatırsan. İstəyirəm ki, gözümü yumanda da, açanda da Turanı görüm. Elə gözlərimi Turanla bağlayım, yəni səhər açılanda da o gözümün qabağına Turan gəlsin. Yəni o otaq məndən ötürü, yəni demək olar ki, hər şey üçün. Hara gedirəmsə gedim. Yəni mən o otaq üçün darıxıram, bura üçün darıxıram. Demək sabahdan axşama qədər burada olursan, bura gəlirsən, burada Turanınla danışırsan, dərdləşirsən, gecə düşəndə gedirsən, orada, o otaqda, orada da yenə Turanla danışırsan, söhbət edirsən, günlərin beləcə keçir. Artıq 4 ildir. Nə düşünürsən bundan sonrasını? Bilirəm ki, yenə belə olacaq. Ömrün axırına qədər belə? Ömrün sonuna qədər bilirəm ki, belə olacaq. Çünki özümü tanıyıram, bilirəm, sevgimi də bilirəm, ürəyimdən keçənləri də, yəni necə acı çəkdiyimi də, ona qarşı necə həsrətin, darıxmağın olduğunu da bilirəm ki, deyilməz sonra. Bu 4 il boyunca heç nə dəyişməyibsə, indən sonra heç nə dəyişməz. Çünki mən yəni buradan, yəni onun yanından, o evdən uzaqlaşıb heç yerə gedə bilmərəm.
bura və ora mənim yaşamağıma, nəfəs almağıma kömək edir. Yəni mən buradan, oradan bir saniyə ayrı qalsam, düşünürəm ki, mən ölərəm və nəfəsim çatmaz. Yəni bura gələndə yenə deyirəm, orada mən rahat oluram. Bilirəm ki, dəyindən sonra elə olacaq. Yəni nə qədər ki, taqətim var, nə qədər ki, gücüm var, nə qədər ki, nəfəs alıram, hər zaman onun yanında olacaq. Hər zaman onun başının yanında olacaq. Hər zaman onu qulluq eləyəcəm yenə. Düzdür, mən belə qulluq eləməyi düşünməmişdim. Onu işdən gələndə qarşılamağı, işə yola salmağı, paltarını ütü çəkməyi, paltarlarını səliqə ilə yığmağı belə düşünmüşdüm. Onu belə qulluq eləməyi düşünmüşdüm. Yəni onu soyuq məzar daşını deyil, onu güllər əkmək deyil, gül əkirlər, çələnglər almaq deyil. Yəni amma yenə də belə də olsa mən istəyirəm ki, onu hər zaman qulluq eləyim. Hər zaman onun yanında olum. Çünki sözüm sözdür. Bəs Sahib, sən bunlara qərar verdin ki, gələsən Turanın evində yaşayasan, qaynatanla, qaynananla bir evdə yaşayasan, yəni ömrünü belə davam elətdirsin. Bəs sənin evdə valideynlərin buna mane olmadılar mı? Yox. Heç kim bir söz demədi mi? Yəni hamı arxamda durdu, bildirdi. Yəni hamı, necə deyim, anam, atam belə, yəni qarşılarına otuzdurdular. İlk günlərdə idi. Yəni dedilər ki, sən əgər orada rahat ola bilirsənsə, oradan təsəlli tapırsansa, orada qal. Yox, əgər ora sənə, necə deyim, çətin gəlirsə, qalmaq istəmirsənsə, yəni başımız gözümüz üstündə yerim var, burada qal. Ona görə yəni mən də seçimimi eləyərək burada yaşamaq qərarını verdim və sağ olsunlar da indiyə qədər də hər zaman arxamdadılar. Qərarıma yəni hörmətlə yanaşırlar, hər iki ailədə olsa. Bilirlər ki, yəni mən buradan nəfəs alıb buradan təsəlli tapıram. Ona görə bilirəm ki, heç vaxt məni buradan söküb almazlar. Çünki onlar bilirlər mənim Turana olan sevgimi, onu uşaqlıqdan necə sevdiyimi. Yenə deyirəm, çox çətinliklər oldu məktəb dövrlərində falan. Yəni heç vaxt nə Turan, nə mən yəni bu yoldan vaz keçmədik. Həmişə deyirdim ki, Turana, vaxt gələcək bu keçdiyimiz çətinlikləri uşaqlarımıza danışarıq. Özümüz danışıb biləcək. Hətta axır vaxtlarda belə danışırdıq, gülürdük ki, bizim belə vaxtlarımız olub, bax indi rahatlığa çıxmışıq. Yəni artıq hər şey düzənə düşür, yoluna düşür. Yəni bilirəm ki də onlar mənim ona olan sevgimi, ona olan, yəni bu ürəyimin ona aid olduğunu bilirlər. Ona görə heç vaxt məni buradan söküb ala bilməzlər, yəni sökməzlər də. Yəni eləməzlər yəni bunu. Bilirlər ki, məni buradan alsalar mən yaşaya bilmərəm. Yəni onlar hər zaman istəyirlər ki, mən yaşayayım, onu yaşadım. Adi, necə deyim, ad günü təbrikində belə, ad günüm təbrikində belə, mən ad günü keçirmirəm heç vaxt. Turandan sonra artıq keçirmirəm. Nə təbrik qəbul eləmirəm, nə ad günü keçirmirəm. Adi anamın, atamın belə mənə dediyi təbrik olur ki, Allah canını sağ eləsin, səni Turanı yaşatmaq üçün səbir, dözüm və canının sağlamlığını versin. Yəni adi onlar belə bunu deyirlər. Çünki bilirlər ki, mən onun üçün yaşayıram, onu yaşatmaq üçün yaşayıram. Ahirətə inanırsan? İnanıram. İnanırsan ki, yəni ahirətdə. İnanıram ki, əlbəttə cənnətdə ona qovuşacaq. Səni cənnətdə gözləyir, sən də gözəl əməllərinlə ona layiq olmağa çalışırsan ki, ona qovuşasan. Allah arzunu çiçin eləsin, mən də əminəm. Yəni belə sevgilər az olur. İlahi sevgilərdir. Yəni hər kəs sevməyi bilmir ki, hər kəs sevməyi bacarmır. Sevgi də bir istedaddır, Allah tərəfindən verilir. Səninki də ilahi bir sevgidir. Həqiqətən uşaqlıq şəkillərinizə baxıram. Yəni həqiqətən evinizdə baxmışdım. Məsum 2 dənə uşaq, 5-ci sinifin qızı. Yəni nə bilərdi ki, bu sevgi böyük bir sevgi olacaq. Keçici uşaq sevgisi deyilən sevgi böyük bir yəni sevgiyə çevriləcək. Dillərə dastan olacaq, sevgin, yəni şəhid olacaq. Qürurdur. Sən də şəhid xanım olacaq, bu da sənə Allahın sənə olan mükafatıdır, başına dik tut. Sən həqiqətən çox sədaqətli, fədakar, milli mənəvi dəyərlərimizə sadiq olan, onu yaşadan mərd Azərbaycan xanımısan. Sənin bütün Azərbaycan xalqı tanısın, tanıtdırmağa çalışacağıq. Sənin kimi belə xanımlarla başına dik tut. Səninlə qürur duyuram Sahib.